Vaxtınız xeyir olsun. 3 otaqlı şəxsi tikili həyət evi istəyənlər üçün bax belə bir təklif. Hazırda qonaq otağındayıq. Çox geniş, işıqlı, qoşa daşla inşa olunmuş 3 otaqlı həyət evi. Keçək, digər otaqlarla tanış olaq. Buradan solda sanuzeli yerləşir. Sanuzeldə tam təchizatdır. Bura uşaq yataq otağı. Bir dənə də yataq otağı burada. Pəncərəsi də öz həyətinə baxır. Qiyməti qeyd edim və yerləşmə yeri Xırdalan şəhəri. Avtobus evin düz qarşısından keçir. Kürsülü evdir. Bu kürsünü görürsünüz də. Qiymətdə 47 min manata təklif olunur. Keyfiyyətli ev axtaranlar üçün 3 otaqlı əla qiymətə. Kombisi də kollektor bura yığılıb. Belə. Evimiz bu qədər. Əlavə nə suallarınız olsa zəng edə bilərsiniz. Kanala da abunə olmağı unutmayın. Təşəkkürlər.